Digər xəbərlərə nəzər salaq. Dekabrda orta hesabla bir ailəyə ödənilən ünvanlı dövlət sosial yardımının məbləği artaraq 239 manatdan 279 manata çatıb. Dövlət Sosial Müdafiə Fondundan verilən məlumata görə yardımın məbləği illik müqayisədə 16,7% artıb. Qeyd edək ki, bir müddət əvvəl ölkə başçısının imzaladığı müvafiq sərəncamla Həmrəyliyi günü və yeni il bayramı münasibətilə ünvanlı dövlət sosial yardımı alan ailələrin hər birinə 100 manat məbləğində bir dəfəlik yardım ödənilib.